Kanal izləyiciləri, bugün gəlin belə bir limit sualına baxaq. Sağ-sol limiti öyrədir bu sual bizə. Deməli, yazıb ki, limit. Bax, indi mən onun yazdığını bu şəkildə, başqa vəsaitdən olduğuna görə bunu belə deyim. 3 nöqtəsində fx funksiyasından jx funksiyasının limiti cəmi, bax, bu limit cəmi 6-ya bərabərdir. Gəlin yadımıza salaq ki, İki funksiyanın cəminin nə zaman limiti ola bilər? O zaman limiti olardı ki, bu funksiyaların hər ikisinin sonlu limiti olsun. Yəni, limit x yaxınlaşdıqca 3-ə soldan fx üstə gəcəyiksində limiti olsun və həmin limit 6-ya bərabər olsun. Limit x yaxınlaşdıqca 3-ə sağdan fx plus jx-ın da limiti olsun və bu limit də 6-ya bərabər olsun. Bu halda siz deyə bilərdiniz ki, yuxarıdakı bərabərlik doğrudur. Bax, indi burada bizə nə deyil? Burada qrafikə fikir verin. 3 nöqtəsində, çox asandır, soldan limiti nədir? 3 nöqtəsində soldan limiti 2-dir. Bax, nəyin limitidir? Bu funksiyanın qrafiki fx-ındır. Limit x 3 nöqtəsinə soldan yaxınlaşır. Fx limiti nədir? 2-dir. İndi j-yə baxaq. 3 nöqtəsində, təbii ki, hər birinin j-si üçün də tapacağım. 3 nöqtəsində fx-ı yazım sağdan bu səfərdə. O da bəllidir də, sağdan yaxınlaşanda da limit neçəyə çıxır? 5-ə. Baxın, indi sizə nə yoxdur? Jx yoxdur. Deməli, siz 3 nöqtəsində soldan jx-ı tapa bilərsiniz. Həmçinin 3 nöqtəsində sağdan jx-ın limitini tapa bilərsiniz. Axı, siz artıq bilirsiniz ki, bu limitlərin cəmi 6 verməlidir. Deməli, 3 nöqtəsində, əgər bu 2-dirsə, digərinin limiti 4 olmalıdır ki, bu limitin cavabı 6 versin. Və sağdan limitdə də bu 5-dirsə, digərinin cavabı 1 olmalıdır ki, limitin cavabı 6-ya tamamlasın. Artıq siz lazım olan şərtləri oradan çıxartdınız. Fx-la jx-ın limiti bunlardır. Bu da deyir ki, aşağıdakılardan hansı həmişə doğrudur? Birincisi, burada variantlardan ilk öncə 3-dən başlayacağım mən. 3 diqqətimi çəkir, deyir, j3 2-dir. Bu, istər-istəməz səhv olacaq burada. Səbəb nədir? Səbəb odur ki, bax, bu funksiya özü kəsilən funksiyadır. Özü də hansı nöqtədə? 3 nöqtəsində kəsilib. Bu, deyir, həmişə doğru olsun. Deyir, 3 nöqtəsində qiyməti 2-yə bərabərdir. Demək olarmı? Xeyr. Deməli, bax, bu yanlışdır, bunu sildik. Baxaq görə, bu 2 variantdan geriyə nə qaldı? 2 variantdan geriyə, bax, bu şərti, bu qırmızı ilə haşiyələdiyim şərti biz almışıq. Bax, bu rəyləyirəm üzərin. Bu şərtləri almışıq biz yuxarıda göstərilənlə. Birinci limit. Limit x yaxınlaşdıqca 1-ə sağdan. Yazanda bura onda nə olur? J3, 1 olur. J3, 1 olur. Özü 1-in 3-ün sağından, yəni J3-ün sağından cavabımız 1-ə bərabərdir. 3-ün sağından cavab 1-dimi? Bəli, bax, burada almışıq. İkincidə artıq limitin 6 yazsam yerinə, limit x yaxınlaşdıqca 6-nın solundan Jx funksiyası olacaq. 6 çıxıq 3, 4 verəcək. Amma, baxın, bu 3-ün sağındandır, bu 3-ün solundan olacaq. Çünki yaxınlaşma 6-nın solundan gedib. Bu da cavab 4-dür. Var mı o cavabda? Baxın, burada 4-dür. Deməli, burada hər ikisinə biz doğru deyə bilərik. Həm 1-ə, həm 2-ə. Doğru cavab C variantı.